Talih Abdullayev 44 günlük vətən müharibəsində Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşən hərbçilərimizdəndir. Bugün onun doğum günüdür. Abdullayev Talih Məhərrəmoğlu 6 iyun 1993-cü ildə Gəncə şəhərində doğulub. Gəncədəki şəhər 25 sayılı tam orta məktəbi bitirib. 2011-ci ildə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Gəncə şəhər Kəpəz rayon şöbəsindən hərbi xidmətə çağırılaraq Müdafiə Nazirliyinin Silahlı Qüvvələrinin təlim tədris mərkəzinə xidmət edib. 27 sentyabr 2020-ci il tarixində yenidən hərbi xidmətə çağırılıb. Talih Abdullayev Tərtər rayonunun Suqovşan kəndi, Füzuli, Cəbrayıl, Qubadlı rayonlarının azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Bacı oğlu olmağına baxmayaraq qardaş kimi idik. Yəni dərdlərimiz, sərdlərimiz hamısını bir yerdə bölüşürdük. Ailə canlı birisi idi. İndi hal-hazırda olaraq onun da 2 dənə əmanətləri qalıb bizə. Oktyabrın 15-i danışmışdıq. Gecə vaxtı saat arası 23-ün saat olardı, saat 11 olardı. Zəng elədi, elə belə deyim, şəhid olmaq ürəyinə dalmışdı onun. Zəng elədi, evlə danışdı, elədi, halallaşdı. Həmin vaxtı, belə deyim də, ailəsini, uşaqlarını əmanət eləmiş kimi danışırdı. Yəni, gözləmədən ayın 17, oktyabrın 17-də şəhid olmuş xəbəri gəlmişdi. 17 oktyabr 2020-ci ildə Füzuli rayonunda şəhid olub. Gəncə şəhərinin Şəhidlər xiyabanında torpağa tapşırılıb. Abdullayev Talih Məhərrəmoğlu ölümündən sonra vətən uğrunda Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə, hərbi xidmətlərə görə medallar ilə təltif edilib. Talih Abdullayev ailəli idi. İki övladı yadigar qalıb. Ondan qalan elə iki körpəsi oldu mənə yadigarları. Onları vətənə layiqlı böyüdəcəm. O bayrağını seçdi, torpağı seçdi. Biz də onunla qurur duyuruq. O bizim fəxrimizdir. Uşaqlar pul istəyəndə mən atasının nəbim kaşloku var məndə. Ona qoyuram, deyirəm ki, atanız sizə pul göndərdi. Onlar üçün hər dəyə alandı. Bilirlər, atalar şəhid olub. Sadəcə deyirəm ki, atanız sizə kimisə vasitəsilə sizə hədiyyə göndərdi. Qurban olum, ana torpaq, sən bək qucaqla atamı. Güllə dəymiş şəhidimin, evdə körpə balası var.